üçün de burada mənim üçün təbrik edirəm. Məhsul olmalısınız. Eyni zamanda Qarabağ komandasına Azərbaycan futbolu tarixində yeni səhifə açmasına münasibət edirəm. Qurban müəllim bu ilin yanvarı 29-cu idi mənə zəng edəndə. Həmin günü bizim futbol milli komandası Slovakiyanı qurmalıydı və qələbə qazanmışdı. Mən ikinci Qurban müəllim təbrik edir. Fikirləşdim, yəqin futbola görə çıxıb, futbol həmişə qələbə qazanırdı futbol. Sonra torpaqların azad olunması, qazanılan qələbə münasibəti ilə fikirlərin ifadəyində aydın oldu ki, Qurban müəllim nə üçün zəng edir. Həqiqətən də mənim üçün xoş bir sürpriz oldu. Bəlkə də bu il ərzində mənim üçün unuda bilməyəcəyim ən dəyərli zənglərdən biri oldu. Yəni bu da Qurban müəllimin diqqətini göstərsin. Yəni tək futbol sahəsindəki zəhmət yox idi. Eyni zamanda ölkə üçün, ölkə adına qazanılan hər bir uğurun qələbənin qiymətləndirilməsi kimi ifadə edilməli olur. Qurban müəllim sizi bir daha təbrik edirəm. Yəni mən sizi əslində Turanda oynayan vaxtlarda izləmişəm, yadımda qalıb. Məsələn, bu vaxt Turanın göz bəbəyi Musa Qurbanov, amma Qurbanov onu keçmək üçün daha çox çalışır. Yadımda da o məşqdən sonra ağır məşqlər olmalı. Bəs sizin əzmkarlığınız öz üzərində daim işləməniz o vaxtdan məlum idi. Və təbii ki, bu qazanılan qələbələr, uğurlar da o əzmkarlığın, o inatkarlığın belə deyək, nəticəsidir. Sizə uğurlar arzulayırıq. İnşallah Marsel, biraz da Marsel fikirləşdik ki, biz Qarabağın olmayacaq. Hər dəfə demək ki, Qarabağ Marseldir. Və bu dəfə Marsel Qarabağdan çəkilsin. Hər halda Qarabağ artıq Avropada bir brenddir və özünü təsdiq edəmiş bir quldur. Uğurlar arzulayıram sizə.